Azərbaycanda dövlət dəstəyi ilə aqrar sığorta mexanizminin tətbiqi prosesində növbəti mühüm addım atılıb. Belə ki, ilk dəfə olaraq ölkədə müstəqil aqrar sığorta ekspertləri fəaliyyətə başlayırlar. Azərbaycanda Türkiyənin Tarsim sisteminin təcrübəsindən yararlanaraq yaradılan aqrar sığorta mexanizmindən müstəqil aqrar sığorta ekspertləri mühüm vəzifəni yerinə yetirirlər. Ekspertlər birinci növbədə sığortalanma zamanı təsərrüfatın vəziyyətini müəyyən edir və sığorta risklərini qiymətləndirirlər. Nəticədə ilk dəfə olaraq sığorta riskləri və sığorta hadisəsi zamanı dəyən zərər müstəqil mütəxəssislər tərəfindən qiymətləndirilir. Hazırda bu üçün 14 mütəxəssisin aqrar sığorta eksperti kimi fəaliyyətə başlaması nəzərdə tutulur. Gələcəkdə onların sayının artması və bütün ölkə ərazisini əhatə etməsi nəzərdə tutulub. Aqrar sığorta fondunun idarə heyətinin sədri Fuad Sadıqov bildirib ki, müstəqil aqrar sığorta ekspertlərinin fəaliyyətə başlaması ölkənin bütün ərazisində aqrar sığorta sisteminin səmərəli tətbiqinə imkan verəcək. Bu isə öz növbəsində sığorta hadisələrinin sürətli və ədalətli tənzimlənməsinə, sığorta ödənişlərinin operativ şəkildə həyata keçirilməsinə imkan yaradır. İlkin olaraq bu nəzərə alsaq ki, 2020-ci ilin sonlarında aqrar sığorta fondu tam fəaliyyətə başladı, yəni ilk müqaviləsini buraxdı. Bu sahədə biz bugünə qədər xarici ölkələrdən gətirilmiş ekspertlər üzərində işimizi tənzimləyirdik, qurmuşduq. Lakin artıq günü bugün Azərbaycanda birinci mərhələdə 100 nəfər imtihana müraciət etmişdir. İkinci mərhələyə 17 mütəxəssis keçmişdir və 17 mütəxəssisdən artıq ikinci mərhələni adlayan 14 mütəxəssis bu sahədə ilk müstəqil ekspertlərimiz olaraq qeydiyyata düşmüşdülər və bu çox bir sevindirici bir halda. Ona görə ki, artıq bu sahədə öz yerli mütəxəssislərimiz var. Əlbəttə ki, biz bu sahəyə ilin sonuna qədər 50 edək çatdırılması planlaşdırırıq və növbəti mərhələlərdə bu sahədə çalışan ekspertlərin sayının daha da çoxalmasını inşallah nail olacaq. Bizim göstərdiyimiz xidmətlər əkin ərazilərin 90%-ni əhatə edir və əsasən də bizə bugün buğda və arpanın sığortalanması üzrə bununla yanaşı Gəncə-Qazax zonasında üzüm təsərrüfatları, hansı ki doludan kifayət qədər əziyyət çəkirlər. Şəki-Zaqatala zonasında üzümçülükdür, üzümçülüklə yanaşı fındıqçılıqdır. Digər bir sahədə çalışan fermerlər tərəfindən çox sayılı müraciətlər daxil olur ki, doludan onlar kifayət qədər iri itkilər görürlər, üzləşirlər və bunların belə deyim, dayanıqlarına çox mənfi təsir göstərir. Və biz düşünürük ki, növbəti dövrlərdə bu xırda fermer təsərrüfatları tərəfindən daha çox sorğular olacaq. Hal-hazırda sorğularımızın əksəriyyəti iri institusional investorlar tərəfindən olur. Yəni kifayətdir bir sahəyə yatırım eləmiş böyük təsərrüfat sahibləri bizə müraciətlər edirlər. Əlbəttə biz istərdik ki, xidmət əhatəsi genişləndikcə bizim sığortalılar yalnız iri təsərrüfatlar olmasın, xırda təsərrüfatlar da olsunlar ki, bu sahədə dövlətin onların yanında olduqlarını onlara hiss etdirə bilək, göstərə bilək. Əksəriyyəti bölgələrdən olan müstəqil ekspertlər aqrar sığorta fəaliyyəti ilə yanaşı öz iş yerlərində ənənəvi fəaliyyətlərini davam etdirəcəklər. Müstəqil aqrar sığorta eksperti xidməti ödənişlidir. Belə ki, ekspertlərin həyata keçirdiyi xidmətlərə görə aqrar sığorta fondu tərəfindən xidmət haqqı ödənilir. Bundan əlavə, ekspertlərin təsərrüfatlara səfəri zamanı yol xərci də fond tərəfindən qarşılanır. Başqa sözlə, ekspertin fəaliyyəti üçün fermerlər tərəfindən əlavə xərclər tələb olunmur. Artıq hər hansı bir hadisə olanda ona müstəqil bir rəy formalaşacaq. Artıq burada tərəf söhbəti olmayacaq. Yəni, həm istər fermer tərəfdən, həm istər sığortaçı tərəfdən ayrıca bir buran bir müstəqil bir rəy bildiriləcək. Müstəqil ekspertin əsas üstünlüyü odur ki, bu müstəqildir. Asıllıq yoxdur. Asıllıq yoxdur. Çünki onun ödənişi dövlət tərəfindən təmin olunur gördüyü işə görə. Artıq onun zərərin baş verib verməməyini və zərərin həcminin böyüyünü, kiçiliyini o müəyyən eləmir. Onu müəyyən etdiyi odur ki, hadisə baş verib doğrudan da və hadisə hansı səbəblərdən baş verir və bu səbəblər əgər sığortalanmış risklər kateqoriyasına daxildirsə, biz onda Aqrar Sığorta Fondu bunu ödənişini təmin edir. Xatırladaq ki, Aqrar Sığorta Fondu Azərbaycan Prezidenti İlham Əliyevin 19 avqust 2019-cu il tarixli fərmanı ilə yaradılıb.
2020-ci ilin sonunda fəaliyyətə başlayan aqrar sığorta mexanizmi vasitəsilə heyvandarlıq, 14 bitki növünü və balıqçılıq məhsullarını sığortalamaq mümkündür.